Bəzən kiçik bir dəstək böyük bir təbəssümə vəsilə olur. Bu gün dərnəyimizin siyahısında olan az təminatlı ailələrin 15 övladını sevindirmək üçün bir araya gəldik. Onların sevincinə ortaq olmaq, üzlərindəki o işığı görmək hər şeydən daha dəyərlidir. Allah razı olsun, Ağdaş Ticarət Mərkəzi 15 az təminatlı ailələrin övladlarını öz büdcələri ilə geyindirdilər. Siyahımızdakı uşaqlarımızın hər biri üçün təxminən 60 manat dəyərində yeni geyimlər alındı. Uşaqların o həvəslə özlərinə bəyəndiyi paltarları seçməsi, o anın enerjisi həqiqətən qürur verici idi. Allah bu işdə əməyi keçən hər kəsdən razı olsun. Əslində, hər bir imkanlı şəxs bu cür həssas qruplara, ehtiyacı olan ailələrə bir azı dayaq olsa, inanın ki, cəmiyyətimizdə çətinlik çəkən tək bir insan belə qalmaz. Gəlin yaxşılığı bir-birimizdən əsirgəməyək. Çünki dünya paylaşdıqca, bir-birimizə əl tutduqca gözəlləşir. Dəstək olan hər kəsə ürəkdən təşəkkür edirik.